Qusarda avtomobil aşıb, bir nəfər ölüb, 3 nəfər xəsarət alıb. Reportun məlumatına görə isə Qusar Şahdağ yolunun 26-cı kilometrliyində qeydə alınıb. Ənix kənd sakini Əmir Günə Firdovsi oğlu Əmir Aslanovun idarə etdiyi Opel markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirib və avtomobili dərəyə aşırıb. Hadisə nəticəsində bir nəfər ölüb, 3 nəfər ağır xəsarətlər alıb. Ölən və yaralıların adlarını sizlərə təqdim edirik. Qəza zamanı vəfat edən sərnişin Şəkərovun Medi deformasiya oxlayan avtomobildən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Yaralılar isə Qusar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırmalara başlanılıb.